sizə 118-ci sual 118-ci sual çətin tipdən olan bu sualı izah edəcəm. İndi bax oxuyaq birinci şərti. Hasildə birinci vurğu 30%, ikinci vurğu 40% artırsa, hasil isə faiz artır. Mən sizə keçən videolarımda demişdim ki, faizi həmişə 100%-dən götürün. Yəni 2 dənə, 3 dənə də olsun, o 100% götürün. Birinci ədədə 100x götürürəm, ikincini də 100x götürürəm. Onda 100-ün 30%-ni tapıram, eləyir yerinə 30%. Yəni 130% artanda eləyir 130%. Deməli bir ədədimi 130% oldu. İndi ikinci vuruqda 40% artırıram. Bu da eləyir 140%. Mən 130 vururam 140-a. Ondan sonra bir də axı bizdə 100-lərdə vardı. 100-lər də təzədən vururam ki, axırda birinci baxın. Burada deməli nədir? 100-ün birinci 130-un 140%-ni tapıram, bölürəm 100-ə. Bunlar gedir, sıfırlara gedir. Hə, ondan sonra deməli 13-ü vururam 14. Cavabımız eləyir 182. İndi bizə deyir ki, hasil neçə faiz artar? Onda biz 182-dən çıxaraq 102 baxa görə neçə faiz artır? Deməli 182-dən də 100-ü çıxıram, cavab verir 82. Deməli 82% artar. Deməli 118-ci sualda cavabımız oldu 82% artar. Sağ olun, sağ olun.